doğma, hara gedək izləyicilər? Bəli, düz görürsünüz. Əhmədli qəsəbəsinə gəlmişik. Bu dəfə Əhmədlinin tarixindən danışacağıq. Əhmədli kəndinin tarixi 3 mərhələyə ayrılır. Birinci mərhələ 11-ci yüzillikdən başlayır. Səlcuq Sultanı Toğul bəyin hakimiyyəti illərində Azərbaycana Səlcuq tayfaları gəlirlər ki, burada məhsuldar torpaqlar axtarsınlar və təbii ki, Abşeron yarımadasına gəlirlər. Əhmədli də həmin kəndlərdən biridir. Onlar burada məscid, mədrəsə, hamam inşa edirlər. Həmin illərdə Əhmədli kəndinin adı necə olub? Bax, bu bizə məlum deyil. İkinci mərhələ isə 16-cı əsrdən Səfəvilərin hakimiyyət illərindən başlayır. Üçüncü mərhələ isə 1936-cı ildən başlayır. Məhz bu ildən sonra Əhmədli qəsəbə statusu alır. Sən bu kəndin adı niyə Əhmədli deyə soruşursunuzsa, bunun da bir açıqlaması var. Deməli, o vaxtlar Əhmədli və Gülay Mahmud adlı maldarlıqla məşğul olan qardaşlar öz tayfaları ilə birlikdə qışlaq axtarışına çıxırlar və gəlib bu qəsəbəyə çatırlar. Həm də bu qəsəbədə çoxlu su quyuları olub və bir böyük su quyusu da var ki, onun da adı El quyusu olub. Həmin bu qardaşlar görürlər ki, asaylı əhalini su ilə də, burada şirin su ilə də təmin eləmək çox asandır. Ona görə də bu kənd də məskunlaşırlar. Daha sonra qardaşlar arasında bir ixtilaf baş verir. Çünki hərəsi istəyir ki, onun adını daşısın. Daha sonra qəsəbə böyük qardaş Əhmədin adını daşımağa başlayır. Yəni, Əhmədin olduğu, məskunlaşdığı yerdir deyə Əhmədli deyə deyirlər. Amma bu, balaca qardaş Gülay Mahmudun elə də xoşuna gəlmir və o öz tayfası ilə birlikdə kəndin digər bir hissəsinə köç eləyir. Ora isə Mahmudlu adlanır. Amma müəyyən bir müddətdən sonra kənd əhalisi qərar verir ki, bu iki hissədə birləşməlidir və bunların hər ikisi də, yəni birlikdə bu qəsəbə Əhmədli adlanmalıdır. Əhmədli kəndini gəzərkən kənd axsaqqallarından Vətənxan müəllimlə rastlaşdıq və bu fürsəti əldən verməyib onunla kiçik bir müsahibə eləmək istəyirik. Vətənxan müəllim, xoş gördük sizi. Xoş gəlmişsiniz bizim bu kəndə. İşləriniz uğurlu olsun. Nə lazımdır, sualınıza hazıra cavab verin. Çox sağ olun, çox təşəkkür edirəm. Gəlin, ondan danışaq ki, Əhmədli kəndini digər kəndlərdən fərqləndirən nədir? Bütün kəndlər bir-birinə uyğundur. Fərqi ondadır ki, biz şəhərin, demək olar ki, mərkəzindəyik. Hər tərəfli, hər yana əlimiz, qolumuz açıqdır, yaxındır. Qədimi bir... Bunu kəndimizin də ömrü belədir ki, 15-ci əsrə gedir şeyləyəndə. Burada tayin nəsillər 9-10 nəsil olub. İndiki görürsünüz, indiki zamaniyədə gənclərimiz ardını davam etdirir. Yəni, Əhmədlinin şəhərə yaxın olması onu digər kəndlərin adət ənənəsindən uzaq salmayıb əslində? Yox, yox, uzaqdır. Kəndimizin ən fərqləndən odur ki, bizim kəndin demək olar ki, dünyada ən metrosu olan kətlərdən biridir, dünyada yəni. O fərqi yalnız onda. İnsanlar da ki, hamısı bir-birinin ənənəsinə hürmətlə yanaşanlardır. Özdə nə az, nə çox, düz 3 metro stansiyası var bura. Xalqlar dostluğu, Həzə Aslanı və elə kəndin adını daşıyan Əhmədli. Onlar bizim, Əhmədli metro bizim bağlar yerləridir hamısı, kəndimizin bağlar yerləridir. Kəndiniz də abadlaşıb, təbrik edirəm sizi bu münasibətlə. Çox sağ olun, çox var olun. Bu təşəbbüsə görə bütün dövlətimizi, öz minnətdarımı bildirirəm. Kənazlatalarımız, duvarlı, özü də gözəllik necədir? Abadlıqdır. Abadlıq insana zövq verir. Kəndin köhnə duvarları, abadlıq, qəşəng, köhnü keçmişimizi heç vaxtdan çıxarmağa qoymur.
Əhmədli qəsəbə məscidindəyik. Bu məscidin tarixindən danışmaq istəyirəm sizə. Deməli 1870-ci ildə hələ kənddə 80 ev olan vaxtı burada artıq kiçik bir məscid var imiş. Amma əhali çoxaldıqca 1904-cü ildə kəndin sakinləri burada bu məscidi inşa eləyirlər. Bir də bu məscidin tarixi haqqında bir əhvalat da var. Bu da Hacı Zeynalabdin Tağıyevin adı ilə bağlıdır. Bir gün Hacı öz faytonu ilə buradan keçərkən görür ki, kənd cəmaatı özül qazıb, soruşur ki, burada nə tikəcəksiniz? Əhali deyir ki, məscid. Deyir, məktəb tiksəydiniz daha yaxşı olardı, amma yenə də Hacı müəyyən qədər kiçik də olsa bir vəsait ayırır, daha sonra kənd cəmaatı bu məscidi inşa eləyir. Sovet hakimiyyəti illərində məscid öz qapısını dindarların üzünə bağlayır. Daha sonra müstəqillik əldə olunandan sonra məscid təbii ki, yenə də fəaliyyət göstərir. Bugünlərdə isə məscid yenidən təmir olunub, belə ki, kənd əhalisi Heydər Əliyev fonduna müraciət edir və anında reaksiya verilir. Heydər Əliyev fondunun təşəbbüsü ilə Əhmədli qəsəbə məscidi yeni, müasir standartlara uyğun olaraq təmir olunur və açılışda Vitse-prezident Mehriban xanım Əliyeva da ailəsi ilə birlikdə iştirak edib. Hacı, xoş gördük sizi. Məscidiniz təmirdən təzə çıxıb, bu barədə əminəm ki, sizin deyəcəkləriniz var. Xoş gəlmiş xanım, bizə xoş gəlmiş deyirik. Bu gördüyünüz bu məscid, qədim məsciddir, 1904-cü ildə tikilib, istifadə verilib. Amma son zamanlar bu məscidin təmirə ehtiyacı var idi. Və cəmiyyətimizin müraciətindən sonra Heydər Əliyev fondu, dərhal göstəriş verdi və bu məscidimiz bu gözəl surətdə, ən müasir formada təmir olundu və inanclı insanların, dindarların istifadəsi verildi. Hamımız bütün dindarların ürəyincədir. Allah razı olsun, əziyyəti keçənlərdən, göstəriş verənlərdən, Heydər Əliyev fondundan Allah razı olsun, bu gözəlliyi bu məscidimizə təzə ruh verdi, təzə can verdi. Bak, görürsünüz, bax, durduğumuz yer məscidin ibadət yeridir, kişilər üçün ayrılmış yerdir. Burada eyni zamanda 40 nəfərə yaxın insan eyni zamanda namaz qıla bilir. Və gördüyünüz yuxarı yer qadınlar üçün ayrılmış yerdir. Orada 50 nəfərə yaxın qadınlar namaz qılmağa şərait var. Və bu gördüyümüz yer isti sistemlə təmin olunub. Soyucu sistemlə təmin olunub. Və gördüyünüz bu kümbəz, bu hər bir şərait yaradılıb burada. Bu dini sahə həqiqətən də həssas bir sahədir. Allah dövlətimizdən, dövlət başımızdan. Birinci xanım vice-prezidentdən Mehriban xanım, Allah razı olsun ki, həmişə biz dindarlara bu sahə diqqət qayğını hiss eləmişik, bu gün hiss eləyirik. Onun bariz namazı bax göz qabağındadır. Görürsün, bu gözəllikdə məscid tikil, düzəldi, istifadə verildi. Və yeri gəlmişkən, onu da qeyd edək ki, məscidin bərpadan sonra açılışında vice-prezident Mehriban xanım Əliyeva şəxsən özü də iştirak edir. Şəxsən özü də gəldi, ailəsindən gəldi, iştirak edir. Bu bizə bir daha sevinc bəxş edir ki, xanımın bu məscidə, kəndimizə, məscidimizə gəlişi əlbəttə hamımıza fəxarət hissi verir. Sevinc hissi verir ki, gəldi, bax, xeyir olsun da verdi. Və biz də, insanlarımız da gəlib burada gözəl surətdə ibadətini illər. Bax, namaz vaxtı gəlib yaxa bilərsiniz. Xeyli miqdadın insanlar gəlir. Belə günlərdə, cümələrdə, bütün tədbirlərdə burada dini ayinlər yerinə yetirilir. Dini ayinlərin yerinə yetirilmək üçün hər bir şərait var. Baba gördünüz ki, qabaqda mərasim evi də təmin olunub. Dəstəmasanlar, kişilər üçün, qadınlar üçün hər bir şərait yaradılıb. Biz ancaq dua edirik. Dualarımız onlarlandır. Fondun rəhbəri iləndir, cənab prezidentimizləndir. Allah onları xalqımıza, millət, cənab prezidentimizi xalqımıza, millətimizə çox görməsin. Həqiqətən də biz çox razıyıq. Çox sağ olun, çox təşəkkür edirəm sizə, minnətdaram. Sağ olun, Allah sizin də canınızı sağ olasın, Allah sizi də xoşbaxt eləsin. Sağ olun. Çox sağ olun, gəlirsiniz, işıqlandırırsınız. Bu qoy cəmatımız da görsün ki, Əhmədli kəndi bu gözəl surətdə bağırma, küçələr düzəliyib, kanalizasiya sistemlə düzəliyib, su çəkiliyib, hasarlarımız, nə qədər ev, 70-ə yaxın evin dam ötükləri dəyişildi. Siz də bunu işıqlandırırsınız, qoy cəmatımız da ki, belə Heydər Əliyev fondu gözəl işlər görür. Allah canınızı sağ olasın. Sağ olun. Təşəkkür edirsən. Çox sağ olun. Var olasın.
el quyusu haqqında danışdım. Sən demə elə o el quyusu hələ də mövcuddur və o məscidin həyətində yerləşir. 40 metr dərinliyi var bu quyunun. Çox təəssüf ki, üzəri bağlıdır, biz onu sizə göstərə bilməyəcəyik və şirin su sayılır, hətta yəni, tam istifadəyə yararlıdır. Əhmədlinin inkişafı 1880-ci ildən başlayır. Əhali bostançılıqla, maldarlıqla məşğul olmaqla yanaşı, eyni zamanda neft sənayelərində də işləməyə başlayırlar. Əhmədlinin bugün abadlaşan küçələrini, məhəllələrini gəzərkən yadıma düşdü ki, əslində tarixən bu kənd 9 məhəllədən ibarət olub. Adlarını çəkmək istəyirəm sizin üçün bir-bir. Deməli, İmamqulu, Nəzərli, Dağlı, Novruzlu, Cəfərlilər, Qar, Qacarlı, Dağarlı və Həsənalı məhəllələri. Müzik